Sözümüz çətir altına girməyə adət etmiş Paşinyan və Ermənistan başbilənlərinədir. İnanın sizi, heç bir çətir xilas etməyəcək. Söhbətin əslində nədən getdiyini əminəm ki tutdunuz. Bu şəkildə diqqətlə baxın. Bir tərəfdə Rusiya Prezidenti Vladimir Putin, digər tərəfdə isə Ermənistanın baş naziri Nikol Paşinyan və yalnız bir çətir Rusiya Prezidenti Vladimir Putinin əlində. Əlbəttə, ilk baxışda burada heç nə yoxdur. Həmin gün hava yağmurluydu, yağışlıydı və Rusiya Prezidenti Paşinyanı islanmasın deyə öz çətiri altına dəvət edir. Yazıq Paşinyan nə etsin? İslanmamalıdır ki. O yüzden də Rusiya Prezidentinin çətirimin altına gir təklifini sevərək qəbul edir. Yəni, hadisənin görünən tərəfi budur. O ki, qaldı hadisənin görünməyən tərəfinə bu kadr özlüyündə bir çox mətləblərdən xəbər verir. Əslində, yeni yox, köhnə mətləblərdən. Paşinyanın, nəinki Paşinyanın, bütün Ermənistanın, eləməz Rusiyanın çətiri altında olması reallığını, hayların əsrlərdir öncə Çar Rusiyası, daha sonra isə SSR-i, hazırda isə Rusiyanın vassalı olması reallığını, banan dövlət olması reallığını ortaya qoyur. Bu, həm Amerika Birləşmiş Ştatlarına, həm də Avropaya, konkret Fransaya Rusiya tərəfdən də bir mesajdır ki, kimin oyuncağı ilə oynadığınızı yaxşı bilin. Bilin və görün. Necə deyərlər, tarix dəyişsə də reallıq dəyişmir. Amma bir reallıq da var, o da güclü və müstəqil Azərbaycan. Odur ki, kim kimin çətiri altına sığınmaq istəyir, özü bilər. Hər kəs öz yolunu özü seçir. Bizim üçün vacib olan Qarabağdır. Qarabağın Azərbaycan torpağı kimi təhlükəsizliyi, rifahı, yenidən dirçəlməsi və davamlı inkişafıdır. Hər kəs qulağını açıb, yaxşı-yaxşı eşitsin. Və bilsin ki, Qarabağ bizim həssas nöqtəmizdir, qırmızı cizgimizdir və Azərbaycan faktiki bütün ölkələrlə əməkdaşlığını da ilk növbədə məhz Qarabağ amili üzərindən qurur. Bir sözlə, bizimlə dost olmaq istəyirsənsə, Qarabağ Azərbaycandır reallığını qəbul etməli, hər bir Azərbaycanlı üçün müqəddəs sayılan bu şuara hörmətlə yanaşmalısan. Bizimlə dost olmaq istəyirsənsə, Qarabağ mövzusunu siyasi alət və ya təsir metodu kimi istifadə etməməlisən. Bizimlə dost olmaq istəyirsənsə, regionda sülhün və təhlükəsizliyin yeganə düşməni Ermənistanla eyni oyun aparmamalısan. Bu qədər sadə, bu qədər net. Və bizimlə dost olmaq istəyirsənsə, nəhayət anlamalısan ki, Qarabağ bir Azərbaycanlı üçün yalnız ərazi vahidi, yaxud coğrafi məkan deyil, Qarabağ namusdur, qeyrətdir, ləyaqətdir. Bu xalqın və dövlətin milli heysiyyatıdır, milli qürurudur və əlbəttə ki, and yeridir. Bugün şəhidlərimizin əziz xatirəsini yad edərək, bir də hər birimiz özünə söz verməlidir. Vəd verməlidir, and içməlidir ki, biz müstəqilizmin keşiyində əbədi duracaq. Biz ərazi bütövlüyümüzün keşiyində əbədi duracaq. Qoymayacaq ki, bir daha düşmən başını qaldırsın. Qoymayacaq ki, bir daha bizim üçün təhdid yaratsın. Əgər bunu görsək, dərhal hərəkətə keçəcək. Əminəm ki, buna ehtiyac olmayacaq. Çünki ölkəmizin artan gücü, o cümlədən hərbi gücü, müstəqilliyimizin, rahat həyatımızın təminatçısıdır, onun qarantıdır. Odur ki, andımızla, qürur yerimizlə oynamağı heç kimə məsləhət görməzdik. Nə region ölkələrinə, nə də Avropaya.